Salam değerli izleyiciler. Bildiğimiz kimi yeni çıkmış test toplusunda əlavə olmuş yeni sualların izahını növbə ilə paylaşıram. Bu sualda ədəd oxu ilə bağlı bir sualdır. Yeni çıxmış suallardan biridir. Gəlin baxaq. Deyir ki, ədəd oxunda 3A ədədindən 5A vahid məsafədə. Uşaqlar, çox zaman şagirdlər bunu qarışdırır. Baxın, tutaq ki, bura 3A məsafəsidir, düzdür? 3A məsafəsindən 5A vahid məsafədə bu tərəfdə ola bilər. 3A'dan 5A sağda edir 8A. 5A'da solda 3A'dan 5A çıxanda qalacaq mənfi 2A. Və deyir ki, vahiddən kiçik məsafədə. Baxın, 5 vahid məsafədə 8A'dır. 5 vahiddən çox məsafədə bu tərəflərdir. Bu tərəflərdir. Amma bizə deyir ki, kiçik olsun. Deməli, 8A ilə mənfi 2A arasındadır, amma mənfi 2A-nı almayacaq. Mənfi 2A ilə 8A arasında olacaq. Hansı variant? B variantı olacaq.